Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün aprel ayının 10-u 2025-ci il. Buyurun baxın, bax belə 3 baş inək satılır, 2 başı yanı balalıdır, bir başı boğaz. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu inək mal sahibinin dediyinə görə 3-cü qarnına doğub, erkək balalıdır, 10 gündür doğub. Südü səhər axşam 23 litr, qiyməti 4250 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Ünvan Cəllabad rayonu. Kim almaq istəyirsə gəlsin, getsin yerində sağsın, yoxlasın, alsın. Videoya sona qədər baxın, mallardan tam məlumatınız olsun. Buyurun baxın. Mal sahibi qeyd elədi ki, sakit, quzu kimi maldır. Kim də almaq istəyir, deyir, gəlib sağıb, yoxlayıb ala bilər. Buyurun baxın əziz qardaşlar. Görürsünüz də maşallah olsun, əmcəklər də uzun, sağmağa rahat. Əziz qardaşlar, gördüyünüz bu inəkdə mal sahibinin dediyinə görə 3-cü qarnına doğub, erkək balalıdır. Südü səhər axşam 17-18 litr, 8 gündür doğub. Qiyməti 3800 manata deyilir. Real alan olsa qiymətdə razılaşma yeri var. Buyurun baxın əziz qardaşlar. Erkək balalıdır, 8 gündür doğub. Əziz qardaşlar, gördüyünüz bu inəkdə ikinci qarnına boğazdır. Mal sahibi qeyd elədi ki, doğmağına 20 gün qalıb. Birinci balada 15-14 litr süd verib, təmiz İvanovkadır. İkinci balaya boğazdır, 20 gün qalıb doğmağına. Qiyməti 3600 manata deyilir.